Şəkinin Kiş kəndində bir saylı orta məktəbdə icra hakimiyyəti başçısı Elxan Usubovun sakinlərlə görüşü keçirilib. Görüşdə sakinlərlə yanaşı Azərişıq ASC-nin nümayəndələri, kənd bələdiyyəsi və digər icra nümayəndəlikləri iştirak edib. Yaşadıqları problemlərini dilə gətirən sakinlər bildiriblər ki, taxılın biçilməsi üçün kombaynların olmaması onların işində çətinlik yaradır. Həmçinin sakinlər kənddə yağış, qar və külək zamanı elektrik xətlərinin qırılması səbəbindən tez-tez enerjinin kəsilməsi ilə bağlı problem yaşadıqlarını bildiriblər. Məktəbin istilik sisteminin olmaması da icra hakimiyyətinin başçısının nəzərinə çatdırılıb. Sakinlərin müraciətləri dinlənildikdən sonra Şəki şəhər icra hakimiyyətinin başçısı Elxan Usubov məsələlərin həllini tapması üçün tapşırıqlar verib.